Mini şirkəti Londonda Vision Next 100 adlı konsepti təqdim edib. Prototip konserninin 100 iliyinə həsr olunub. Mini Vision Next 100 nəinki sahibini harda olmasından asılı olmayaraq tapır, hətta avtomatik şəkildə sürücünün zövqünə uyğun nizamlanır. Yenilik avtonom idarə etmə sistemi ilə də təmin olunacaq. Amma sükan yerindədir və sürücü istədiyi zaman idarə etməni ələ keçirə bilər. Avtonom sistemlə maşın sərbəst şəkildə park edir və maşın yuma məntəqəsinə gedir. Mini Cooperizer adlı intellektual rəqəmsal sistemlə isə salonda bir çox funksiyaları yerinə yetirmək olar. Gələcəyin ağıllı mini avtomobili tamamilə şəhər mühitinə uyğunlaşdırılıb. Birmingham Universitetindən olan alimlər avtonom robot hazırlayıblar. O, indi Böyük Britaniya şirkətlərindən birində işə düzəlib. Betty adını alan robot 2 ay müddətə stajçı ofis menedjer vəzifəsində işə başlayıb. Robot ofisdə qayda qanuna nəzarət edir, işçilərə hər hansısa əşyanı tapmaqda kömək edir. Robot otaqda temperaturu, nəmliyi və səs-küyü də izləyir. İşdən sonra ofisdə nə qədər işçi qalması barədə mühafizəçilərə xəbər verir. Bundan başqa Betty şirkətə təşrif buyuran qonaqları qarşılamağı da bacarır. Robot işçi batareyasında enerji tükənər tükənməz, özü sərbəst şəkildə enerji yüklüyür. Mercedes AMG GT Arak'da qısa video teaser peyd olub. Yeni model GT ailəsində ən güclüsü olacaq. Sportkarın kapotu altında tanış, lakin gücü artırılmış mühərrik olacaq. Asma və aerodinamikanın təkmilləşməsi avtomobilə yarışda daha rahat üstüməyə imkan verəcək. Düzdür, yeni maşın ictimai yollar üçün deyil, amma qiymətinin GTS variantından baha olacağı bildirilir.